Daha bir dəhşətli hadisə qərb bölgəsində qeydə alınıb. 2 yaşlı uşaq atalığı tərəfindən amansızcasına döyülüb. İndi təqdim edəcəyimiz görüntülərə ürəyi zəif olanlar baxmasın. Hadisə Göygöl rayonunda qeydə alınıb. 2 yaşlı uşaq atalığı tərəfindən vəhşicəsinə döyülüb. Az yaşda elə bir zərbələr görüb ki, heç böyük insan belə zərbələrə tab gətirə bilməz. Təkcə uşağın tanınmaz hala salınması ilə kifayətlənməyən şəxs onun bədənini də yandırıb, işgəncələr verib. Xəstəxanaya çatdırılan balacanın vəziyyətinin ağır olduğu deyilir. Xəstə Göygöl rayon mərkəzi xəstəxanasına həkimlər tərəfindən müayinə olunub, tərəfimizə yönləndirilmişdir. Burada yardım göstərilib və cərrahiyyə şöbəsinə yatış verilibdir. Daxili orqanlara cərrahiyyə şöbəsi tərəfindən müayinələr olunacaq, ondan sonra yəni yekun qərar veriləcəkdir. Hal-hazırda yəni görülən sıyrıltı izləridir, travma izləridir, onlara uyğunlu yardım göstərilibdir. Faktı törətməkdə şübhəli bilinən Şirin Qasımov saxlanılıb. Onun yaşadığı evə baxış keçirilən zaman narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olduğu da üzə çıxıb. Göygöl şəhərində yaşayan Şirin Qasımovun yaşadığı ünvana baxış keçiriblər. Bu zaman onun kultivasiya edərək yetişdirdiyi çətənə kolları və marihuana aşkar edilərək götürülüb. Bundan başqa Şirin Qasımovun qeyri-rəsmi nikahda yaşadığı qadının az yaşlı övladına qarşı zorakılıq əməlləri törətməsi də müəyyən edilib. Polis bu sahədə də müvafiq tədbirlər həyata keçirib, müvafiq ekspertizalar təyin olunub, hazırda araşdırmalar davam etdirilir. Qeyd edək ki, hadisə ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsi tərəfindən də nəzarətə götürülüb. Komitənin Göygöl rayon uşaq və ailələrə dəstək mərkəzi tərəfindən məsələ ilə bağlı müvafiq tədbirlər görülür. Xəyalə Mürsəl, Fərruq Qafarov, ARB Xəbər, Göygöl.